Tofiq bəyin vəziyyəti necədir səhər? Yine həkimlə görüşdü. Həkim də dedi ki, hələ ki sistem köçürülür. O aclıq olan vaxtda, həm də ondan qabaq yuxu sistemi tamam pozulmuşdu, yata bilmirdi. İndi ən əsas yatır və ki yuxu rejimi normala düşməsi üçün sistemlər köçürülür. Hələ ki vəziyyət budur, amma yenə də aclıq davam edir. Sistem qida tərkibli deyil. Həm də bu aclıq müddətində çox maye içə bilmir deyə. Bədən də çox su itirib, maye itirib. İndiki sistemlər o bədənin o mayesini təmin edən, bərpa eləmək üçün. Su əvəzi elə bir kimi. Bəli, onu bərpa eləmək üçündür. Belə, amma yenə də aclıq davam edir. Sadəcə yenə eyni həbsxana rejimidir. Sadəcə həbsxananın həkim gözətimində olan, xəstəxanada olan rejimi. Yenə onun başında konvoylar var, biz ailəsi. Yenə biz görə bilmirik, yenəcə həbsxanada görə bilmirik. Eyni işin, sadəcə o aclıq həkim kontrolunda olur, bu qədər yəni. Bircə bunlar, başqa yeni bir şey yoxdur deyəsən. Oldu, təşəkkür edirik. Sağ olun. Şey değil, artık.